Birinci Dünya müharibəsinin dəhşətli nəticələri, yüzlərlə ölən, sağ qalmaq uğrunda mübarizə aparan insanlar. Bütün bunlar Pierre Lamerin eyni adlı romanı əsasında ekranlaşdırılan O Biri Dünyada Görüşənə dək filminin əsas sujet xəttini təşkil edir. Albert Dupontel'in rejissoru və ssenari müəllifi olduğu ekran işi Qonkur mükafatına layiq görülüb. Filmin bu ilki Avropa Film Festivalında nümayişi, həm də Birinci Dünya müharibəsinin başa çatmasının 100 illiyə ərəfəsində simvolik xarakter daşıyır. Müharibə 1918-ci il noyabrın 11-də imzalanan sazişlə yekunlaşıb. Fransanın Azərbaycandakı səfirliyinin əməkdaşlıq və mədəniyyət üzrə müşaviri Johann Schitterer'in sözlərinə görə, ekran əsəri Avropa dəyərlərini daha yaxşı anlamağa imkan verir. Azərbaycanda fransız filmlərinin köhnə ənənəsi var. Hələ ölkəniz müstəqilliyini əldə etməzdən əvvəl burada fransız-italyan kinoları populyar idi. Biz bu xoş ənənəni bərpa etmək, insanların fransız filmlərinə marağını yenidən artırmaq və bu yolla ölkələrimiz arasında dialoqu dəstəkləmək istəyirik. Birinci Dünya müharibəsi veteranlarının taleyindən bəhs edən film tamaşaçıların böyük marağına səbəb olub. Məncə bu çox maraqlı festivaldır. O, Azərbaycan tamaşaçısını Avropa kinematografiyası ilə tanış edir. Bugün təşkilatçılar Fransa istehsalı olan O Biri Dünyada Görüşənə dək filmini seçib. Məncə bu insanlar üçün, xüsusilə tələbələr üçün Birinci Dünya müharibəsindən sonra Fransada baş verənləri öyrənmək üçün yaxşı imkandır. Belə bir tədbirlərin Azərbaycanda təşkil olunması çox tədqirə layiqdir. Yəni bu tipli tədbirlər tələbələrdə və tələbələrdən əlavə digər gənclərdə də fransız dilinə marağı, istəyi daha çox artırır. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin və İttifaqı üzv dövlətlərin Azərbaycanda akreditdə olunmuş səfirliklərinin təşkilatçılığı ilə keçirilən 9-cu Avropa Film Festivalında müxtəlif janrlardan 19 film təqdim olunacaq. Avropa Film Festivalının Bakıda keçirildiyi 9 il ərzində ümumilikdə 128 film nümayiş etdirilib. 9-cu Avropa Film Festivalı oktyabrın 10-da başlayıb və 21-nə dək davam edəcək. Orxan Bədəlov, Şəmistan Məmmədov, Cavid Qədirov, CBC.